Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Türkiye'nin meşhur aparıcısı Zuhal Topal sosyal medya hesabında yeni fotolar paylaşıp ailesiyle Dubai'de istirahat eden Zuhal Topal tatil fotoğraflarını Instagram'dan sevenleriyle bölüşüp həmin görüntülər izleyicilerin marağına səbəb olub. Paylaşma kısa zaman ərzində çox sayda bəyəni və şərh gəlib. Söz gedən görüntüləri təqdim edirik. Buyurun izləyin.